Bir boşluq var ürəyində. Nə doldurur, nə də dolur. Matəm tutmuş gözlərində kirpikləri saçın yolur. Dərdlərini sıralayır. Bu birinci, bu ikinci. Hərdən sayını itirir o. Soruşur ki, bu neçənci? Ağrılara dərman gəzir. Bir siqaret tüstüsündə. Göz yaşların qurudur o. Əllərinin istisində. Ürəkdəki bu boşluqla yoxa çıxıb getmək də var. Qulaq asıb özgələrə bildiyini etmək də var.